Səhər çağında davam edirik. Maraqlı bir mövzu, maraqlı bir dəyərli insanlar bugün bizim səhər çağında studiyamızda qonaqdılar. Ümumiyyətlə, söhbəti ədəbiyyatdan salmaq istəyirik. Ədəbiyyat həyatımızın inikasıdırsa, amma elə simalar, elə insanlar var ki, onlar ədəbiyyata, onların gəlişi özləri bir hadisəyə çevrilir. Məhz belə bir işıqlı, nurlu, gözəl və həqiqətən də ədəbiyyat tarixində müstəsna xidmətləri olan bir insan haqqında söz salacaq. Bəli, əməkdar elm xadimi, ədəbiyyatşünas, pedaqoq Məmməd Arif Dadaşzadə yaradıcılığına səyahət eləyəcəyik, xatirələrimizi bölüşəcəyik. Qonaqlarımız əməkdar incəsənət xadimi Profesor Zümrüd xanım Dadaşzadə, salamlayırıq, xoş gəlmisiniz. Və əməkdar jurnalist, pedaqogika üzrə fəlsəfə doktoru Qafar müəllim Əsgərzadə. Sabahınız xeyir olsun, xoş gördük. Sabahınız xeyir olsun. Bu nurlu insanın doğum gününə təsadüf edir bugünkü görüşümüz və düşünürük ki, Zümrüd xanım, bir xələf olaraq həm bu insanın mənəvi keyfiyyətləri daha sıx ona bağlı olan bir insan kimi, həm onun ədəbiyyatda, yaradıcılıqda, pedagogikada olan xidmətləri haqqında danışmağı sizə eşitmək istəyirdik. Buyurun, bölüşəsiz fikirlərinizi. Mən təşəkkür edirəm ki, biz bugün bahəm sizinlə Arif müəllimin xatirəsini yad edirik. Bugün təkcə belə adi doğum günü deyil, 120 yaşı tamam olur. Bu da belə yuvarlaq tarixdir. Və mən nə deyə bilərdim? Əlbəttə, bir qədər, o qədər mən yazmışam müxtəlif insanlar haqqında, sənətkarlar haqqında, amma babam Məmməd Arif haqqında danışanda biraz necəsə özümü o qədər belə rahat hiss eləmirəm. Deyim niyə? Çünki bugün efirdə, nə bilim, mətbuat səhifələrində bir çox insanlar haqqında, sənətkarlar, elm xadimləri haqqında yazırlar, amma hamısı eyni rənglərlə, hamısı nəcib olub, hamısı belə xeyrxalq addımlar atıb filan, amma çəhrayı boyalarla da bir növ. Mən də düşünürəm ki, bəlkə mən də öz çox yaxın və doğma bir insanım haqqında danışsam, mənə də haradasa qeyri-səmiyyəlikdə ittihamlandıra bilərlər, amma mənə elə gəlir ki, o Məmməd Arif haqqında qorunub saxlanan sənədlər, arxiv materialları, o məktublar, o məqalələr. Mən inanıram ki, onlar, o məqalələr böyük ürəklə yazılıb və onların çoxusu, mən istəyərdim bu kitabı göstərim, ədəbiyyatımızın vicdanı Məmməd Arif Dadaşzadə. Bunlar sırf sənədlər əsasında hazırlanmış bir kitabdır. Elmlər Akademiyasının nəşridir. Akşin Dadaşzadə qardaşım onun redaktorudur. Bax, burada bütün o materiallar, yəni onlara əsaslanaraq da həm də mən belə çox əminliklə bu insan haqqında danışmaq istərdim. Bilirsiniz, bu Məmməd Arifin Azərbaycan tarixi, ədəbiyyat tarixi qarşısında xidmətləri müstəsnadır. Onu hamı bilir. Yəni, o Azərbaycan ədəbiyyatı tarixinin yaradıcılarından biri olubdur. Azərbaycanda ədəbiyyatçınaslıq və ədəbi tənqid, bəli, bax, onların təməlində durubdur. Yəni, böyük bir məktəb yaradıbdır. Öz tələbələrinə estafeti ötürübdür. Mən həmişə ona deyirəm ki, onun haqqında düşünəndə ki, o qədər sevgi olub bu insanda. Yəni, onun yeganə bir övladı var idi Araz, amma onun üçün Azərbaycanın hər bir vətəndaşı, hər bir öz tələbəsi, inanın, heç də öz oğlu Arazdan o qədər sevirdi onları, o tələbələri, yəni eyni dərəcədə, yəni hər birinə bax, eyni bir münasibət var idi, yəni o qədər, bax, bu sevgi hissi onda güclü idi. Arif müəllim, əlbəttə, bax, deyirlər, belə bir məşhur deyim var ki, yaxşı alim olmaq asandır, yaxşı insan olmaq çətin, amma Arif müəllimdə bu yaxşıca bir-birini tamamlayırdı. Həm alim, həm də bütün şəxsiyyət. Şəxsiyyət idi, bəli. Mən bir neçə nüansı sadəcə olaraq istəyirəm diqqətdə çatdırım. Birincisi, onun tənqidçi kimi vicdanlı da, onu həmişə deyirlər ki, ədəbi tənqidimizin vicdanı. Bunu Səməd Vurğun deyibdir. Süleyman Rəhimovun o qanadlı ifadələrindən biri də ədəbiyyatımızın vicdanı. Yəni, bunu həm də Azərbaycan ədəbi dinin şahən-şahı. Bəli, bəli. Onu da demək olar. Bir neçə ştirix onun obrazını çox gözəl açıqlayır. 70-ci illərdə
70-ci ildə elə səhnədə Mehdi Məmmədov Hüseyin Cavidin Həyyam pyesi əsasında çox gözəl bir tamaşa hazırlayırdı o zaman. Amma Məmməd Arif hesab edirdi ki, bu əsər səhnədə o qədər yaxşı görünməyəcək. Yəni, bir qədər onun deyək ki, dramatik məzmunu filan. Yəni, o bir qədər şübhə ilə yanaşırdı buna ki, alınacaq ya alınmayacaq. Yəni, belə də bir tənqidçi kimi. Və Mehdi Məmmədovla onların çox yaxşı həmkar münasibətləri var idi. Deməli, tamaşa göstərilir və premyerada Məmməd Arif o teatrın böyük bir dostu idi, iştirak eləyir. Və tamaşa onu elə valeh eləyir, elə heyran qoyur ki, o xüsusi bir məqalə ilə çıxış eləyir. Səhv etmirəmsə, Ədəbiyyat və İncəsənət qazeti, bax, onun səhifələrində yazır ki, mən Mehdi müəllimi bir qədər daşındırırdım bu fikirdən ki, qoymasın bu tamaşa. Amma tamaşa məni inandırdı və o öz tənqişçi kimi məğubiyyətini etiraf elədi. Bilirsiniz, bu hər adama xas olan bir cəhət deyil. Bu, onun bir alim kimi, tənqişçi kimi, mən deyərdim, şəxsiyyət və insan kimi ucalığına dəlalət eləyən bir məqamdır. Yəni, belə nüanslar... Sağlam tənqiddən söhbət gedirək. Bu arada akademik Kamal Talvızadənin sözləri yerinə düşür. Bəlkə bunu deyək. Buyurun, buyurun. Akademik Talvızadə deyir ki, Məmməd Arif öz tənqidlərini səbirlə, sakit və konkret söyləməyi sevir. Onları inadla və inandırıcı şəkildə sübut etməyə çalışır. Bəli. Və dəqiq olsun deyənə, tez hökum vermək, təhlilsiz və sübutsuz nəticə çıxarmaq və yersiz həyəcan həyəcanlanmaq onun qələminə yatdır. Yəni, bu qısa bir fikirdə akademik haqqında böyük bir fikir söylür. Və yer gəlmiş ki, mən bir-iki kəlmə deyim bəlkə. Dediniz, bəli, həqiqətən də Məmməd Arifin Azərbaycan ədəbiyyatşünaslığında, ədəbi tənqidində, onun inkişafında, formalaşmasında və ədəbi tənqidçilər məktəbi yaratmaqla ədəbi tənqidçilər yetişdirilməsində xidməti böyükdür. Və Məmməd Arif elə sözün əsr mənasında Arif adamı idi. Çox ciddi və eyni zamanda mübariz, fədakar bir insan idi. İndi veriliş boyu biz onun o mübarizliyindən, o demək çəkinmədən sözü deməsindən, baxmayaraq ki, onun nələr gözləyəcəyini bilərəkdən belə, amma çəkinmədən öz sözünü deyirdi, öz mövqeyini bildirirdi və bütün bir şəxsiyyət olmağının parlaq nümunəsini göstərirdi. Bu da bir digər tənqidçilər üçün də bir örnək idi. Mən Bəkir Nəbiyevlə, Pənah Xəlilovla, Əkbər Ağayevlə ünsiyyətdə olmuşam. Onlar da bizim ədəbiyyatımızın görkəmli tənqidçiləri, alimləridir. Onlar nə qədər ağız dolası Məmməd Arifdən danışırdılar. Və Kövsər xanım Tarverdiyeva, çox gözəl bir qadın filologumuz vardı. Məmməd Arif haqqında danışanda belə həm gözlərindən yaş gəlirdi, həm də fəxirlə, qürurla deyir ki, Məmməd Arif müəllim əsir kişi idi, qeyrətli idi. O bizim həm də qeyrətimizi çəkirdi, nəyə ki, bizi dəstək verirdi, bir ata qayğısı göstərirdi. Eyni zamanda bizim namusumuzu, qeyrətimizi çəkirdi. Ona görə Kövsər xanım həmişə deyir ki, Məmməd Arif mərdlik, kişilik və qeyrət mücəssiməsidir. Yəni, Məmməd Arifin, baxsaq onun yaradıcılığına, alim, pedagog, ictimai və dövlət xadimi. Nazir Mavini kürsüsündə də oturub, 4 il Ali Sovetin sədri də olub, digər sahələrdə, amma o şəxsiyyətini itirməyib. O hədəfinə, qoyduğu hədəfə çatırdı və ədəbiyyatımıza misilsiz xidmətlər göstərirdi. Vələ ömrünün 40 ilini ədəbi tənqidə həsr eləyib. Dünya klasik ədəbiyyatını tərcümələr edib. Və biz cəhət oldu ki, Məmməd Arif həm ədəbi tərcümə ilə, həm bədii tərcümə ilə, darısı elmi və ədəbi tərcümələrlə məşğul olurdu. Bu da onun böyük bir, deməli, alim olmasından irəli gəlirdi. Və Qafar müəllim, mən burada istəyərdim ki, bəlkə siz Yaşar Qarabim fikirlərini söyləyəsiniz. Çox gözəl bir məqamdır. Bəli, tələbələr doğrudan da Məmməd Arifi çox sevirdilər. Biz doktor döngəsində belə bir evimiz var idi, 3 mərtəbəli ev idi. Bu, Saadət Sarayının arxası idi. Və orada uzun müddət 2-ci mərtəbədə hərbi prokurorluq yerləşirdi.
Doğrudan da daxil olanda bir əskər də, tüfənglə, belə mühafizəçi var idi orada. Və Yaşar Qarayev bunu çox gözəl öz məqallərində belə obrazlı şəkildə təsvir edir, təqdim edir. Deyir ki, ikinci mərtəbədə xərbi prokurorluğu idi. Üçüncü mərtəbədə isə bizim ədəbiyyatımızın hakimi prokuroru əyləşmişdi. Çünki son söz onun dilindən çıxırdı. Və biz həmişə ora qalxanda, bax bu evə üçüncü mərtəbə hərdən gəlirdilər də o məsləhət ətləşmək üçün, konsultasiya almaq üçün və biz həmişə bax bu bir məbəd kimi baxırdıq bu məkana və siz burada Arif müəllimin çox gözəl keyfiyyətlərindən danışdınız. Mən belə düşünürəm ki, onu bir şəxsiyyət kimi, bir bütöv qeyrətli siz dediniz, bir insan kimi əslində qalsa o 50-ci ildə baş verən hadisələr çox gözəl səciyyələndirir. Mən bunu dönə-dönə nəzər diqqətə çatdırıram. Çünki 50-ci ildə bildiyiniz qədər Heydər Hüseynovla, bizim filosof deməli Heydər Hüseynovla akademik bağlı böyük bir qarayaxma təqib kampaniyası baş qaldırmışdı və iyul ayının 14-də Filarmoniyanın yay salonunda Bakı ziyalıların yığıncağı adlı bir məclis quruldu və Mir Cəfər Bağırov məhz Məmməd Arifə o zaman Ədəbiyyat İnstitutunun direktoru yeri gəlmişkən illər o 39-cu ildən 50-ci ilə qədər bu rəqəmi yadda saxlayaq tarixi direktor oldu. Sonra da bərpa olundu o vəzifədə və orada məhz Məmməd Arifə tapşırmışdı ki, Heydər Hüseynovu ifşa edən bir böyük məruzə ilə çıxış etsin. Amma Məmməd Arif əlbəttə elmə, yəni dosta xəyanəti heç cür qəbul eləyə bilməzdi. Bu mümkünsüz idi. Və o Ədəbiyyat İnstitutunun işindən danışmağa başlayır. Böyük bir hesabat hazırlamışdı və danışır, davam etdirir. Bax, o səpkidə Mir Cəfər də ona oradan, tribunadan çığırır ki, prezidiumdan mətləbə keç Məmməd Arif. Pirixadik suti, o rusca danışırdı da həmişə. Məmməd Arif isə davam etdirir. Yenə də Ədəbiyyat İnstitutunun nailiyyətləri, hansı tədqiqatlar yerinə yetirir və nəhayətdə dözməyərək Bağırov ona çığırır. Sən Heydər Hüseynovdan da betərsən, sən türk casusussan. Təsəvvür bizə gətirin, o illərdə bu necə ciddi, çox samballı bir ittiham idi və Məmməd Arif deyilənə görə o şahidlər var. İndiyəcə mənə bu barədə baxmış, bir gün anım mərasimində bir şəxs bu barədə yenə də söz açdı və o tribunadan aşağı enəndə artıq iki sıra arxadan, iki sıra öndə heç kəs onun yanında əyləşmək istəmirdi. Və ondan sonra almışdı. Bütün vəzifələrdən azad oldu. Ev dustağına çevrildi. Bəli. Amma onu əymədi. Bu hadisələr onu əymədi. Həm partiyadan çıxarıldı, bəli, həm Yazıçılar İttifaqı üzvlüyündən xaric edildi. Və bu məqamda bilirsiniz, burada çox gözəl onların Heydər Hüseynovla münasibətləri vardı. Qızı Leyla xan mənə danışırdı ki, Heydər Hüseynov, Heydər atası onun zəng eləyirdi və narahat olurdu ki, Arifi aparacaqlar deyir mənə görə. Belə bir narahatlıq vardı və onun səsini eşidəndə telefonda o saat dəstəyi asırmış deyirmiş, şükür Allah Arifi aparmadılar. Siz bunu danışanda mən o qədər kövrəlirəm. Məmməd Arif o dövrdə özünü itirmədi də, yəni onun yanında gözəl bir xanımı vardı, o da bir alim idi, Zümrüd xanım, ona böyük bir dəstək oldu, onu qorudu, onun bacıları və o tərcümə işi ilə məşğul olmağa başladı. Bax, bu ev dustağı ola-ola qələmini qoymadı qırağa, yəni Tolstoyun hər və sülh romanını tərcümə elədi. Başqa əsərləri ki, Mirzə İbrahimov o tərcüməni Məmməd Arif tərcüməçilik sənətinin tacı adlandırırdı da. Bax, belə nüanslar bu yəni, insanların... Yəni o çətin anlarda yenə də ruhdan düşmədi. Müasirlik ruhu var idi. Bilirsiniz, hansı sahədə olurdusa, birinciliyi qoruyurdu. Hər sahədə birinci olurdu və bu, yəni, tarixi faktlar da göstərir ki, bu belədir. Zümrüd xanım, mən onun əsərləri bir sizi çoxdur, amma iki monoqrafiyası haqqında deməyə özümə borc bilirəm. Biri Cəfər Cabbalının yaradıcılıq yoludur, digəri Səməd Uyğunun dramaturgiyasıdır. Bu monoqrafiyalar böyük fundamental əsərlərdir təbii ki, Cabbalşünaslığın, vurğunşünaslığın inkişafına, yəni bir işıq saçdı ki, ondan sonra o alimlər həm deyərdim ki, o bulaqdan su içdilər, istifadə edilər. Mən elə Cəfər Cabbalına bir fikir söyləmək istəyirəm. Bilirsiniz ki, uzun müddət Cəfər Cabbalının Xalq Cümhuriyyəti dövründə yaradıcılığı, Turançı və Türkçü olması, o haqqda əsərlər yazması,
Nuri Paşa ilə münasibətləri, Ədirnə fəthi, Trabis müharibəsi, Bakı müharibəsi əsərləri haqqında biz məlumatsız idik. Və Məhəmməd Arif o zaman arxivlərdə ilk adam idi ki, alim idi ki, arxivləri araşdırmışdı o zaman və bu faktları aşkar etmişdi. Lakin o dövrün senzurasına görə onları çıxartmaq bizə mümkün deyildi. Və son illərdə həmin o arxiv materiallarından, Məhəmməd Arifin tərqiq edildiyi materiallardan istifadə edərək məhz Cəfər Cabbarlının o dönəmdəki fəaliyyəti işıq üzü gördü. Yəni, bu da böyük bir nariyyət idi, deyərdim. Çünki adətən Cəfər Cabbarlının və bəzən Sovet dramaturgiyasının banisi filan beşməkən, bunlar təbii öz yerində, amma onun həqiqətən də azərbaycançılıq məfkurəsi baxımından əsərlərinin əsəyə gəlməsi bu xüsusi qeyd olunmalı idi. Bilsiniz, mən deyərdim ki, Məhəmməd Arif eyni zamanda xoşbəxt bir insandır. Və siz qeyd elədiniz, əsərləri çoxdur. Onun ən böyük, ən misilsiz, ən qiymətli əsəri Araz Dadaşzadədir ki, Azərbaycan ədəbiyyatında misilsiz xidmətlər göstərdi və Azərbaycan Sovet ensiklopediyasının onun ciddi işıqızı görməsində məhz Araz Dadaşzadənin Azərbaycan dilində, bilirsiniz, bu çox böyük hadisədir. Biz xaricdə yaşayanda bir müddət hamı təəccüblənirdi ki, Azərbaycanda 10 ciltlik ensiklopediya işıqızı görüb. O zaman internet yox idi. Təsəvvüzə gətirir. Azərbaycan dilində, bax, indi terminologiyadan filan çox söhbətlərdə gedir. Amma o terminlərin qarşılığını tapmışlar orada. Atam da yadıma gəlir, çox fəxr edirdi ki, biz axı neçə-neçə terminin Azərbaycan dilində tərcüməsini verdik burada. Azərbaycan dilində elmdən yazdıq. Ən müasir hadisələrdən yazdıq. Yəni, demək istəyirəm ki, doğrudan da Məhəmməd Arif, siz düz vurğuladınız. Bir tərəfdən onun yaradıcılığında bizim klasik irsimiz öz əksini tapmışdı. Digər tərəfdən müasirlik, o həmişə gənc yazarlara dəstək olubdu. Mən onu deyə bilərdim ki, o Anar, Elçin, Vaqif Səmədoğlu, bunların yaradıcılığını tanıtdırmaqda, onlara dəstək olmaqda, bilirsiniz, vaxt var idi, təqiblər olurdu. Hətta Kirpi jurnalında çox belə bir xoşa gəlməz feyleton sayağı bir məqalə də çıxmışdı Anar haqqında. Amma Məhəmməd Arif onun əksinə olaraq, yəni onun qarşısına alaraq bir məqalə yazdı. Qırmızı gəmlər, ağ limanlar və orada... Bu sevgidən, hörmətdən irəli gəlirdi. Yəni, onun özünün də ədəbiyyata olan sevgisi məcbur edirdi ki, bu sahə üzrə bu insanları hər zaman dəstəkləsin. Əslində, hər kəs bəlkə də yaradıcılıqla məşğul ola bilərdi, amma Məhəmməd Arif bir məktəb yaratdı. Və onun ədəbi dili bugün bizim televiziya və radio efiri üçün bir örnəkdir. Çünki çox sadə, organik, əsil Azərbaycan ədəbi dilidir. Və bir söz deyim ki, mən çox arzu edirəm. Qısa, mən bir Arif sevər kimi belə bir ümid etmək istəyirəm ki, əvvəllərdə olduğu kimi, İndi də Məhəmməd Arifin 120-lik jubileyi dövlət səviyyəsindən təndirilə qeyd olunacaq və heç olmasa yaşadığı, vaxtda yaşadığı binayı onun xatirə lövhəsi vurulacaq. Bu da Arif sevərlər üçün böyük bir müjdə olacaq. Təşəkkür edirik. Çox sağ olun, Zümrüd xanım. Xatırladaq ki, qonaqlarımız əməkdar incəsənət xadimi Profesor Zümrüd Dadaşzadə, əməkdar jurnalist, pedagogika üzrə fəlsəfə doktoru Qafar Əsgərzadə idi. İşıqlı insan və gözəl ziyalı Azərbaycan ədəbiyyatı üçün müstəsna xidmətləri olan Məhəmməd Arif Dadaşzadə haqqında onun 120 illik yubileyi günündə biz bu dəyərli insanlarla görüşdük. Təşəkkür edirik. Qısa aradan sonra davam edəcəyik.